Apar öldürü getir koy buna. Öldürü getir koy buna. Şerefsiz. Getir koy buna da görün burada ne ölü var. Televizyadan iki dertlerini getirirler, çeştirirler. Buna bastırsın. Lazım da ölü bize buna. Buna lazım da ölü bize. Ya. Ne kadar ola? Gel yalanla danış burada cemaate istiştim aileştir yalanla gel bura bak. Gel ey gözünüz şordu sen gelin bakın. Anam sen diriyet olmuşsun. Anam sen mi diriyet olmuşsun? Gelirim ora. Gelin ora. Anam sen diriyet olmuşsun. Neden beni döküp dövdü görmüşsen beni bir çalmak. Bu nedir? Bu nedir? Bu nedir? Bu nedir? Saçılar nedir misin? Bu nedir? Bu nedir? Bu nedir? Nedir bu? Yegir yattı. Karasın baskın tavırlayan sur kaygan. Çekil, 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 çekil. Sen şahidin bu da. Dön el çarem ver yerim. Tamam, ödüm çarem verir. Aylardır bu şehit aileleri itiraz edirlər. İtirazları isə şehit qəbirlərinin buradan köçürülüb şehitlər xiyabanında 1600-dən artıq boş yerdə dəfn olunmasıdır. Bunu nəzərə alan hökumət nümayəndələri tez-tez bura hökumət televiziyaları gətirirlər və onlar da göstərirlər ki, bura abadlaşacaq və burada da indi hal-hazırda gördüyünüz kimi göstərirlər ki, buranın nə qədər abadlaşılarıdır, bura batanlıqdır, yenidən batacaq. Biz dinləyəcəm gözünüzü açın da kör gözünüzü baxın da görün cemaatin şehidi su içinde yatır. Hamısı elədi 18 şehit hamısı su içinde yatır. Şehidin hürmetine bak su içinde yatır. Şehidin öldürürler kıymete bak sonra yalanla çıkırlar. Televizora deyirlər şəhidlər toxunulmaz, şəhidlər toxunulmaz. Bu şəhidlərdə toxunulmaz, belə toxunulmazdı şəhidlər. Belə hörmət edirsiniz. 30 illik əsarətdəydi torpaqlarımız. Gözünüzü açın, kör gözünüzü. 30 illik əsarətdən qaldı torpaqlarımız. Bəs durun da. Torpaq alıb, ben bu şəhidlər bunlar zəfər çalır, qələbə çalır. Bunlar torpaq çatmıyor, 93. ildə çatdığımız torpaqlar bunlar getdi aldı. Bəs durun. Bəs durun, kişiliğimiz olsun, vicdanımız olsun, bəs durun. Zamanı benziriklərə daha bilmir, çəkilədi, dərdimi kimə deyirsə. Harada gelsən, bir nazirlər kabinetində nazir yoxdur. Para getirdiler bilimleri. Evet, 5 yıldan sonra o. Şimdi daha sağ çektiler kabağından hiç gören olmasın. Bir defa.